Salam hörmətli dəyərli Başdağımdakı izləyicilərimiz. Bugün sizə Başdağ qəsəbəsində Lider marketin arxasında belə bir iki otaqlı evi tanış edirəm. Evimiz deməli gördüyünüz kimi belə bir kiçik girişi var. Bu da sanitar qovşağıdır. Tam təmirli evdir. Bir keçək evin otaqlarına. Yerdən kürsülü ev. Bura evimizin deməli koridor hissəsidir. Həmçinin otaq kimi istifadə etmək olar. Bura belə bir otaqdır. Bu isə ikinci belə bir otaqdır. Qazı, suyu, işığı, bütün kommunallar daimidir. Tam təmirli evimiz gördüyünüz kimi. Burada belə bir mətbəx nəzərdə tutulub, kiçik. Evimiz tam təmirlidir. Bütün kommunallar da var. Qiymət 26 min manat deyilir. Yəni real alıcıya endirim yenə olacaq. Bu və digərlərlə tanış olmaq istəsəniz, əlaqə nömrəsi aşağıda qeyd olunub. Bizi dinlədiyiniz üçün sağ olun.